Aşağıdakilerden hansı in ədədinin natural böləni deyil? Natural böləni deyildikdə birinci 40-a baxaq. 40 bərabər olmalıdır. 2-nin kubu vurulsun 5, yəni 8 vur 5 deyə. Burada 2-nin kubu varmı? Xeyr. Çünki ədədin tərkibində sadəcə 2 dənə 2 var. Ona görə də 40-a bölünə bilməz. Deməli 40 bunun natural böləni deyil. Digər tərəfdən əgər məsələn 41-ci idi deyə tez yoxlamaq oldu. Digərlərini necə yoxlayacaq? Bir-bir yaza bilərəm. 50 bərabərdir. 25 vurulsun 2 olduğu üçün 5-in kvadratı vur 2. In ədədi bölünə bilərmi buna? Bəli, çünki 5-in kubudur. 5-dən yəni 3 dəfədir və 2 də var tərkibində. Deməli 50-yə bölünə bilər. 250-ni yazaq. 250 25 vurulsun 10'dur. Yəni 5-in kvadratı, 5-in kubu vurulsun 2 alınır. 5-in kubu varmı? Var. 2 də var tərkibində bölünə bilər. 150'ye baxaq. 150 bərabərdir 15 vurulsun 10. Yəni 3 vurulsun 5. Bu da 5 vurulsun 2. Yəni 3 vurulsun 5'in kvadratı vur 2. Bəli 3 də var, 2 də var və 5'in kvadratı, 5'in kubu hətta var. Deməli bölünə bilər. 60'a baxaq. 60 da bərabərdir 6 vur 10'dur. Yəni 2 vurulsun 3 vurulsun 10 tərkibində də 2 var. 2'nin kvadratı vurulsun 5 yaza bilərəm. Buna da bölünə bilərmi? Bəli, çünki 2'nin kvadratı var, 3 var, bir dənə də 5 bölünə bilər. Sadəcə 40'a bölünə bilmir, çünki orada 2'nin sayı n-in tərkibindəki 2'lerin sayından daha çoxdur.